Salam əziz izləyicilər, salam Zabrat və Zabratlar kanalının abunəçiləri. Hamınızı salamlayıram. Deməli, mövzumuz bugün bu sosial yardımlarla, bir de mikro sahibkarlara ayrılan köməklə bağlıdır. Sadəcə mən bu sualı birbaşa nazirələ verə bilmirəm deyə. Mən istəyirəm bunu video çəklişlə edeyim və istəyirəm ki, presdə işləyənlər, yəni jurnalistlər bu sualı belə deyək, intervyularda, yəni bu konferanslarda nazirlərə, həmən nazirlərə ünvanlasınlar. Deməli, vəziyyət nə yerdədir? Misal üçün, qoyulan qaydalar var. Kimlər 190 manat ala bilər, kimlər mikrosahibkar kimin pul ala bilər və kimlər almaya bilər. Deməli, bir tərəfdən sosial yardımı 190 manatı kimlər alır? Kim ki heç arada rəsmi olaraq qeydiyyatda işçi kimi getmir, deyək ki ailədə 3 tane uşaq var, 2 ər arvaddır, deyək ki yoldaşı əgər işsizdirsə, rəsmi olaraq işsizdirsə, əri də belə deyək işsizdirsə, ər arvad işsizdirsə, onlardan biri ancaq 190 manat kömək ola bilər və yaxud da ki deyək ki yoldaşı evdar qadındır, amma əri misal üçün böyün sahibidirsə, yəni işləyirsə haradasa və yaxud da maaş alırsa və s. və yaxud o həmin qadına da yəni kömək 190 manat düşmür. İndi belə bir situasiya yanıb. Deməli, mikro sahibkarlara ödəmələri, yəni 250 manatdan 5000 manata qədər pulu necə ödəyirlər? 2019-cu ilin hesabatı nəzərə alırlar və əgər 250 manatdan aşağıdırsa ödənişlər vergilərə həmin sahibkar 250 manata qədər 250 manat kömək alır. Ondan çoxdursa, yəni nə qədər ödəyib səfərləmirsə, həmin miqdarda da köməyi dəstəyi dövlətdən alır. Çox gözəl, əladır. Sadəcə burada bir belə deyək, bir mənfi cəhət var. Necə bir cəhətdir? Misal üçün deyək ki, ailədir. Ərvaddır, belə deyək. 3 dənə uşaq var, belə deyək. Yoldaş qadın işləmir, evdar qadındır və həmin də bu əri də sahibkardır və mikro sahibkardır və fəaliyyətini yanvar ayından başlayıb. Yəni bu il yanvar ayından başlayıb, 3 ayda işləyib və telefon təmini, telefon satışı nəsə bir sahədə işləyir və onun da işi karantinə görə bağlıdır. Yəni işləmir və onun da iş yeri bağlıdır və o da təzminat almalıdır çünki o da işləmir. Sosial yardımla qadına deyirlər ki, sən kömək ala bilməz çünki sənin yoldaşının vöyünü var. Yəni o mikro sahibkardır. Bildik. Bu kişi də müraciət edir ki, yəni bir mikro sahibkar kimi pul alsın vergilər nazir saytından və orada sistemdə deyirlər ki, yalnız 2019-cu ildə hesabat verənlərə aiddir. Yəni sizin 2019-cu ildə hesabat vermədiyinizə görə yəni siz bu qrupa daxil deyilsiniz. Yəni belə çıxır ki, əgər insan 2019-da fəaliyyət göstərmişsə və başlayıb yanvar ayında fəaliyyətə 2020-ci ildən və 2019 belə görəndə də ki, 2019-da hesabat verə bilməzdi. Çünki o 2020-də başlayıb fəaliyyətinə. Ona görə də bu adam avtomatik olaraq məhrum olur bütün köməkdən, dəstəkdən. Yəni bu belə deyək, qanunun boşluğudur ki, burada bu tiplər, belə tipli hallar nəzərə alınmayıb. Və mənim burada sualım Sahil Babayevə, bir də ki, Mikayıl Cabbarovadır. Yəni, Sosial Müdafiə Nazirinə, bir də ki, Mikayıl Cabbarov da İqtisadiyyat Naziridir. İstəyirəm ki, bu jurnalistlər bu sualları onlara ünvanlasınlar. Yəni, bu vəziyyətdə bu adamlar nə etməlidir? Əgər yoldaşı 2020-ci ildə fəaliyyətə başlayıbsa, böyüklə, deməli 2019 hesabat olmadığına görə o 250 manat və yaxud da daha çox kömək ola bilmir. Yoldaşı da, yəni həyat yoldaşı da evdar qadın olduğuna görə də işsiz olduğuna görə 190 manat ala bilmir. Çünki onun yoldaşı böyüklə sahibidir. Yəni bu vəziyyətdə iki tərəfdən də bunların yolu bağlı olur. Başqa bir hal nədir? Mikro sahibkarlar başa düşdük.
idman klubları, hamı bilir ki idman klubları, yəni düzü çoxu mikro sahibkar kimi də işləyir, fiziki və öyünlə işləyir, amma idman klubları var ki, onlar indi bağlıdır hal-hazırda. MMC kimi fəaliyyət göstərməlidir. Çünki idman klubun adını daşımaq istəyirsənsə, uşaqları yaşa çıxartmaq istəyirsənsə, bu mütləq şəkildə MMC olmalıdır. Yəni idman klubu hüquqi şəxs olmalıdır. Hüquqi şəxs olmalıdır ki, onun möhrü və s. və ilaxır səlahiyyətləri olsun ki, uşaqları yaşa çıxarda biləsən. Yəni öz idman klubunun adından məşq etdirib onları öz idman klubundan çıxarda biləsən. Yəni siz də bildiniz ki, mənim də öz idman klubum var və hal-hazırda fəaliyyətdə deyil və bizə də hüquqi şəxsdir. İdman klubu hüquqi şəxsdir və bizim əsas rəsmi fəaliyyətimiz də belə deyək. Oşun biz də belə deyək istədik ki, bir sahibkar kimi, bir idman klubu rəhbəri kimi dəstək alaq. Necə ki, tək mən yox, bir çox başqa idman klublarının rəhbərləri də dəstək almaq istədi sistemdən. Sistemdə yazır ki, siz VÖN sahibi olsanız da, amma mikro fərdi mikro sahibkar deyilsiniz. Hüquqi şəxsiniz. Yəni sizə mikro sahibkar kimi o 250 manatdan 5000 manata qədər belə deyək, kömək düşmür. Okey. Növbəti moment və muzlu işçi kimi də sizdə sistemdə qeydiyyatda heç bir işçi, muzlu işçi yoxdur. Yəni bunu yazır. Çünki orada iki variant var. Biri mikro sahibkar kimi, bir də muzlu işçi kimi deməli qeydiyyatdan keçə bilərsən, yəni sistemə vura bilərsən ki, yəni muzlu işçi belə baxanda yəni düz mənə düşməli, çünki mənim işlərimə düşməli. Yəni onlar dəstək kömək üçündür. O, yəni sahibkarın işçiləri üçündədir klub. Yəni o ümumiyyətcə heç düşmür mənə. İndi burada bir sual yəni ki, mən belə deyim, mikro şey MMC-nin rəhbəriyəm, idman klubu rəhbəriyəm, baş məşqçiyəm, heç çıxmaz. Yəni rəsmi olaraq adi bir məşqçiyəm, idman zalı işlədirəm. Yəni sadəcə idman klubu olduğuna görə hüquqi şəxs kimi MMC kimi işlətməliyəm də bu zalımı. Uşaqları yaşa çıxartmaq üçün ki idman klubu möhrü olmalıdır və s. səlahiyyətləri olmalıdır ki həmin idman klubu adına öz adından uşaq çıxarda bilsin yarışa. Deməli və sadəcə bir nəfərəm mən, yəni mən zalı idman klubumu tək işlədirəm, yəni 3-4 dənə tələbə hazırlaşdırıram, tək işlədirəm və mənim də işçim də yoxdur. İndi burada bir sual yaranır, indi birbaşa Mikayıl Cabbarova sualımı yönəldirəm. Mənim kimi şəxslər necə dövlətdən kömək dəstək ala bilər bu misal üçün də. Yəni MMC sahibisən, rəhbərsən və tək işlədirsən, belə deyək, yəni tək onu idarə edirsən. Yəni çox belə sahələri var ki, tək idarə olunur, yəni bir 10 dənə, 20 dənə işçisi olmur. Belə insanlar necə kömək ala bilər dövlətdən? Yəni xahiş edirəm jurnalistlərdən, pres işçilərindən konfranslarda bu sualı da ünvanlasınlar Mikayıl Cabbarova. Yəni bunu bilək, çünki bizim kimilər kömək, dövlət köməyindən qıraqda qalmışıq. Bir də ki, dediyim o variantlardır ki, belə insan 2020-ci ildə fəaliyyətə başlayıb mikro sahibkar kimi, onun yoldaşı da Sosial Müdafiə Nazirliyindən kömək ala bilmir, çünki yoldaşı VÖN sahibidir. Öz də ala bilmir, çünki 2019-da fəaliyyəti olmayıb və hesabat yollamayıb. Yəni, iki tərəfdən də yollar bağlanır. Xahiş edirəm bu sualları ünvanlayasınız nazirlərimizə. Videomuna baxdığınıza görə minnətdaram, çox sağ olun. Şərhlərinizi bu videonun altına yaza bilərsiniz. Başqa da nə suallarınız olsa yenə də bu videonun altına yazın, kommentlərdə, şərhlərdə bildirin. Çox sağ olun, uğurlu günlər hamınıza, özünüzə yaxşı baxın. Əsılı, mehriban olun.